UNESCO-nun 2025-ci il noyabr ayında keçirilən sessiyasında qəbul etdiyi qərara əsasən bu ildən etibarən hər il 15 dekabr Dünya Türk Dilləri Ailəsi Günü kimi qeyd olunur. Bu qərar türk dillərinin ortaq irsini qorumaq, onların gələcək nəsillərə ötürülməsini təmin etmək və türk xalqları arasında dil və mədəni bağları möhkəmləndirmək məqsədi daşıyır. Türk dilləri yalnız ünsiyyət vasitəsi deyil, eyni zamanda tarixi yaddaş, mədəni kimlik və ortaq irsin daşıyıcısıdır. Hər bir söz, ifadə və ədəbi nümunə türk xalqlarının min illik mədəniyyətini gələcək nəsillərə ötürür. Bugünün qeyd olunması bizə xatırladır ki, dil bir xalqın ruhudur və onu qorumaq həm milli, həm də beynəlxalq səviyyədə böyük əhəmiyyət kəsb edir. Müasir dövrdə sürətlə qloballaşan dünya dilləri assimilyasiya riski ilə üz-üzə qoyur. Buna görə türk dillərinin tədrisi, elmi tədqiqatlarla dəstəklənməsi və rəqəmsal platformalarda istifadəsinin artırılması xüsusilə vacibdir. Hazırda müxtəlif ölkələrdə türk dilləri ilə bağlı terminoloji araşdırmalar, tərcümə proqramları və təhsil layihələri həyata keçirilir ki, bu da dillərin canlı və funksional qalmasını təmin edir. Dünya Türk Dilləri Ailəsi Günü həm də ortaq mədəniyyətin güclənməsinə xidmət edir. Bu gün müxtəlif türk xalqları arasında qarşılıqlı anlaşmanı artıran tədbirlərin, elmi müzakirələrin və mədəni layihələrin təşviqinə dəstək olur. Günün əhəmiyyəti təkcə keçmişin qorunmasında deyil, eyni zamanda gələcəyin inşasında da görünür. Dilin inkişafı, mədəniyyətin və biliklərin qorunması türk xalqlarının ortaq kimliyini gücləndirir və dünyaya bu böyük mədəni irsi tanıdır. Nigar Abbasova, 525-ci kanal.